Salam, hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Qəbələ şəhərində, Qəbələ bazarından üzbəüz, məktəbin yanında, 5 nömrəli məktəbin bağçanın yanında həyət evi təklif eləyəcəm sizə. Ev yerləşir 6 sotda, belə böyük talvarı var. Ərazi 6 sotdan çoxdur, torpağı kupçalıdır. Evin kupçası hələ alınmayıbdır, istəyə görə alınacaq. Bax, gördüyünüz kimi, bu evdir. Həyəti. Belədir. Meyvə ağacları falan hamısı var. Bütün kommunallar qoşuludur. Yüngül təmir edib yaşamaq olar. Torpaq sahəsi iki yerə də bölünür. Bax, gördüyünüz kimi burada burada həyətdə 2 dənə ev var, birləşikdir. Bu tərəfdəki ev 3 otaqlıdır, bu tərəfdəki 2 otaqlıdır. Yəni bu həyəti 2 yerə bölmək də olur. Evin içərisində girə tanış edim sizi. Burada hər evin özünün sanitar qovşağı, mətbəxi. Bu ev 2 otaqlıdır, cüt qatdır. Cüddaşla işlənib, görünür pəncərlərdən, cüddqatla işlənibdir. Bura iki otaqlı evdir. Bu fundament iki mərtəbə üçün nəzərdə tutulub, amma imkan olmadığından bir mərtəbə tikilib. Bu hissə isə üç otaqlıdır. Üç yataq otağı, üç yataq otağı, bir zal, mətbəx, amma evin içindədir hamısı. Baxın, üç otaq. Bu tərəfdə cüddqatla, cüddaşla işlənibdir divarları. Burada üstdən yataq otağı var. Burada mətbəx və sanitar qovşağı. Buradan da divarları görsün cüddaşdır. Bu vəziyyətdə 6 sotdan çoxdur torpaqda. Bu vəziyyətdə 65 min manata satılır. Yəni çox əlverişli yerdədir. Evin tikintisində yəni, əsaslı tikilirdi, amma təmir lazımdır. Bəzi işləri, məsələn, görülməyib. Təmir lazımdır. 65 min manata satılır. Əlavə məlumat üçün buyurub zəng edə bilərsiniz.